السلام عليكم فكم خبر القرارات. وعليكم السلام. زون دقت خشتونش طغم بصغت. من اسمي محمد زيت الله. جامعة دانا كورل شاردة. أدرسنا توقع. أدرسنا كورل شار شارشة تكتشي. تكتشي زادة كده. مش شارشة. Çetelgə çıxısı var mı? Çetelgə oxuş üçün çıxan. Oxuqıl çıxıb. Vətəndəki zulümləni, oxuqıllarını tutxan alınıb düşəmədim. Şöyə düşüb baxmadım. Qoqub çıxmadınız? Qoqub çıxmadım. Çünki minə aldım dilim. İnim məndən təxminən 2 ay burun çıxıb etkən. Mən bir düşüb, o ilişi var qalıqda çıxsam bulamadı. İnim çıxıb etkən deyikən, inim Şəkildə heç sırt yürəldi, alaqlı şəhəldi, ondaki inimlə alma xəbri yoxab getdi. Ondaki mən düşəmədəm. Kisib etkəllik xəbri var mı? Kisib etkəllik xəbri var, yəqəndə alınlıq 10 yıl kesildi. İsmi adres nədir? İsmi Muhammed İbrahim. 10 yıl kesildi? 10 yıl kesildi. Mən ondan başqa, yəni Mısır mən biləm belə oxuqan, Bərkitullah, mədəb, o minəm ki, nevrakam. Onun 10 yıl kesdi, uşaqlar belə çox getkən. Onun başqa, Abdurrahman da benim bir jiraq tutqan, onun 10 yıl kəsdiymiş, üçün ilk xəbərini en qalma. 10 yıl kəsdiymiş, hər birisi 10 yıldır. Allah baxat üçün Mısır qılam çıxan başqa işqanda. Nəməsə, oxuş üçün çıxanlar mı? İşqanda işi yox, oxuş üçün nəm çıxanlar. En ondan başqa tutqalarınız mı, vətəni bağlı, atağına olur? Onun başqa, şu, minəm, biz 7 bala, 7 balın işqə ilə bilək çəkəldə. Qağa əməkdən vətəndə deyəm, ulanım, işqə Қызым ба 8 кешілі, қызымның еш қана қауыр ек, бір ерім жылы олды мәң қызым бәдің шықан алақыш бақымды, ауазым алып бақымды, көрім бақымды. Олым тұққа бағды көршемін бір ерім жылы болмады? Ек, үшін алды, бір ерім жылдың ашыды, ешкі жылы қадам қойды, еш қайсылы алақы ек. Әндікі сіз бұл шикайетіні бүгелді ақылдаңыз ба, үлгерді Ya keçim təşkilat deyəndə bilə o qalılığı yazmış şəkildə bəqən mi qalısı? Yazmış şəkildə bəqən, burun bəqən. Onun ikən, texnik bir mən işbala toxta qalmayın, davamlıq. Hətləm şu ülkələrlə, Allahımız əslikə gecə, başqa işlərimiz əmimizə əslik gəlib yaxşı boğacaq, davamlıq, toxta qalmayın. Bu yol davamlıq mağazıyız? Davamlıq mağazıyız, inşallah. Baltıqam, rəhmətdir.